Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Şahan Olimpiya İdman Kompleksində qətlə yetirilən 11-ci sinif şagirdi 2006-cı il təvəllüdlü Turan Rüstəmovun atası danışıb. Baku TV-yə danışan mərhumun atası Zəkar Rüstəmov Turanın onun ikinci övladı olduğunu bildirib. 8-9 ildir judo ilə məşğul olurdu. Dostları mənə deyib ki, yarışdan çıxdıqdan sonra yoldaşı ondan ayaqqabılarını istəyib. Turan ayaqyalın olduğu üçün ayaqlarını stolun üzərinə qoyub. Qətlə yetirən şəxs Turana ayağını aşağı salmasını deyərək təhqir edib. Başına 3-4 bıçaq girib. Oğlumun başı deşik deşik idi, deyə Zəkar Rüstəmov qeyd edib.